İşğaldan azad edilmiş ərazilərdə ilk sənaye miqyaslı günəş elektrik stansiyası və ən böyük birbaşa xarici investisiya layihəsi olaraq BP şirkəti tərəfindən Cəbrayıl rayonunda tikilən 240 meqavatlıq Şəfəq günəş elektrik stansiyasının enerji sistemə inteqrasiyası üçün Azərbaycan dövləti tərəfindən iri həcmli işlər həyata keçirilir. Belə ki, BP ilə Azərenerji arasında əməkdaşlıq sazişinə uyğun olaraq Şəfəq günəş elektrik stansiyasının enerji sistemə qoşulması üçün Cəbrayılda 330-33 kilovoltluq yeni yarım stansiya və 7,5 kilometr məsafədə 330 kilovoltluq 2 dövrəli yüksək gərginlikli ötürmə xətti çəkilib. Layihələrin əsas məqsədi dövlət özəl tərəfdaşlığına dəstək, karbon emissiyalarının azaldılması, təbii qaza qənaət olunması və bərpa olunan enerji mənbələrinin payının artırılmasıdır. Bu layihələr Azərbaycanın yaşıl enerji keçidinə və enerji təhlükəsizliyinə mühüm töhfə verəcək. Stansiyada istehsal olunan elektrik enerjisinin virtual enerji ötürülməsi mexanizmi çərçivəsində 330 kilovoltluq Cəbrayıl enerji qovşağına, oradansa enerji sistemə ötürülməsi və eyni miqdarda enerjinin Səngəçal terminalına verilməsi nəzərdə tutulur. Yeni tikilən Cəbrayıl yarımstansiyasında işlər yekunlaşıb və Şəfəq günəş elektrik stansiyası tikilərək istismara verildikdən sonra istehsal olunan yaşıl enerjinin ötürülməsinə başlanılacaq.